İkinci sintaktik təhlildə diqqəti çəkən məqam olmuşdur, olmaq sözünün ümumiyyətlə cümlədə işlənmə funksiyasıdır. Olmaq sözü əgər keçirilmək, yaşamaq, hansısa bir müstəqil sözlə əvəz oluna bilirsə cümlədə, o zaman o özü təhlikdə cümlədə xəbər kimi çıxış edir. Yox, əgər o şəkilçi ilə dır, idi, imiş hissəcikləri ilə əvəz oluna bilirsə cümlədə, deməli o köməkçi sözdür və köməkçi söz olduğuna görə də o təklikdə yox, aid olduğu sözlə birlikdə cümlədə xəbər olur. Və indi bununla əlaqəli biz 8-ci testə baxırıq. Qasım bəy Zakir haqqında ilk məqalə yazan Mirzə Fətəli Axundzadə olmuşdur. Biz olmuşduru təhlikdə xəbər götürməliyik, yoxsa Axundzadə sözünü birlikdə götürməliyik. Bunu bilmək üçün baxırıq, olmuşdur nə ilə əvəzlənəcək. Məqalə yazan Mirzə Fətəli Axundzadədir. Axundzadə idi. Deməli, burada olmuşdur sözü idi köməkçi nitqçəsi ilə və yaxud dır xəbərli şəkilçi ilə əvəz olunduğuna görə müstəqil söz deyil. Ona görə də təhlikdə yox, özündən əvvəlki sözlə birlikdə cümlənin xəbər olacaq. Mirzə Fətəli Axundzadə olmuşdur xəbər. Kim? Yenə dediyimiz kimi, əgər başda söz kimi ancaq Qasım bəy Zakirə diqqətini cəlb eləyən deməli test işləyən, birbaşa bunu mübtədə ilə başlayan cümlə hesab eləyəcək və A, B variantları, D, E variantları arasında seçim eləyəcək. İndi baxırıq görək Qasım bəy Zakir burada mübtədadır, yoxsa yox. Axundzadə olmuşdur. Kim? Qasım bəy Zakir. Demək olar Qasım bəy Zakir Axundzadə olmuşdur. Deməli, Qasım bəy Zakir mübtəda deyil. Onda Qasım bəy Zakir nəyə aiddir? Xəbərə aid deyilsə, nəyə aiddir? Qasım bəy Zakir haqqında ilk məqalə yazan. Qasım bəy Zakir haqqında qoşması ilə əlaqədədir və haqqında qoşması olmadan o cümlədə işlənə bilməz. Qasım bəy Zakir ilk məqalə yazan Axundzadə olmuşdur, cümlə pozuldu. Deməli, o qoşmalı işlənərək birlikdə yazan deməli fe'li sifətinə aiddir. Bu tərəfdədir yarısı sözün. Yazan fe'li sifətinə aiddir. Ona görə deməli bu fe'li sifət tərkibinin, yəni fe'li birləşmənin asılı tərəfidir və özü təhlikdə mübtəda ola bilməz. Deməli, Mirzə Fətəli Axundzadə olmuşdu. Kim? Qasım bəy Zakir haqqında ilk məqalə yazan. Deməli, cümlədə artıq başqa üzv qalmadı və hamısı bir yerdə oldu cümlənin mübtədası. Və cümlə ancaq iki üzvdən ibarətdir, mübtəda və xəbərdən. A variantı tamamlıq göstərir. Burada Qasım bəy Zakir haqqında, kim haqqında sualın verən bunu tamamlıq hesab edəcək. Amma bu tamamlıq olmaq üçün gərək xəbərlə əlaqədə ola. Qasım bəy Zakir haqqında Axundzadə olmuşdu, əlaqəyə girmədi. Ona görə artıq tamamlığa görə A variantı kənarlaşdı. Və burada digər üzvlər göstərilir. Deməli, yazanı hansı Axundzadə? Belə çıxır ki, olmuşdur xəbər, kim olmuşdur Axundzadə, hansı Axundzadə məqalə yazan. Və burada deməli təyinlər işlənməyib, təyin olan variantlar əvvəlcədən kənarlaşır və yeganə seçimimiz, deməli düzgün seçimimiz olur, cavab B variantı. İndi burada dediyimiz kimi olmuşdur sözün ayrılıqda xəbər götürəcəksə kimsə, artıq bu cümlənin təhlil sxemi düzgün olmayacaq və ona görə də artıq cavab səhv olacaq. Dediyimiz kimi olmuşdur biz mütləq əvəzlənmə eləyirik. Əgər o şəkilçi ilə əvəzlənirsə, deməli müstəqil söz deyil və birlikdə götürülməlidir. İndi digər məsələdə, məsələn, sabah iclas olacaq belə bir cümlədə olacaq sözü keçiriləcək sözü ilə əvəzlənir. Sabah iclas keçiriləcək. Müstəqil sözlə əvəzləndirsə, orada olacaq artıq müstəqil özü deməli xəbər olacaq və digər üzvlər də ona aid olacaq. Ona görə olmuşdur, olmaq sözünə rast gələndə cümlədə onun
müstəqilmi, yoxsa birlikdəmi xəbər olmasını mütləq diqqət mərkəzində saxlamaq lazımdır və bundan sonra təhlili aparmaq deməli lazımdır.